Elə mikrofonu götürən zamanı əllərim həyəcandan güclü titrəməyə başladı. Mən könüllü olmuşam. Mənim adım Fərhad və artıq 2 ildir ki, aktiv şəkildə könüllü fəaliyyəti ilə məşğulam. Bu vaxt ərzində müxtəlif layihələrdə iştirak etmişəm. Formula 1 yarışlarına aid olan veriliş hazırlayıblar və sözsüz ki, heç bir veriliş könüllərsiz keçə bilməz. Çünki könüllülər belə böyük tədbirlərin əsas hissələrindən biridir. Artıq studiyaya çatanda canlı yayıma qədər təqribən 20 dəqiqə vaxt qalmışdı. Canlı yayın başlanandan sonra söz könüllərə verilib. Nəhayət növbə mənə çatdı və mənə mikrofonu ötürdülər. Elə mikrofonu götürən zamanı əllərim həyəcandan güclü titrəməyə başladı. Beləcə danışmağa başladım və təbii ki, həyəcan hissi daha da artıb. Əsasən problem onda idi ki, o vaxt mənim nitq qabiliyyətim o qədər də güclü deyildi və həmçinin həyəcan keçirdiyim zaman bildiyim dillər, rus, Azərbaycan, ingilis, hamısı bir-birinə qarışıblar. Ondan başqa fikirləşdiyimə görə, sözlərin arasında olan sükut məni daha da həyəcanlandırırdı. Özümü heç vaxt belə hiss eləmirdim. Həm gülməli, həm də utanc verici idi. Amma verilişdən sonra mənimlə birgə olan könüllü yoldaşlarım, bizim koordinatorlarımız yalnız dəstəkləyiblər məni. Hadisədən sonra bu məqamın üzərində çox işləmişəm və hal-hazırda müsahibə verəndə heç bir problem yaranmır. Bu hadisəni bəzən yada salanda həm utanc, amma ondan daha çox gülməyim gəlir. Yəqin ki, könüllü olmasaydım, nitqimə o qədər diqqət yetirməyərdim və həmişəlik rus dilli qalardım.